Həmkarlar, əziz müəllim olmağa hazırlaşan namizədlər. Mən Günel Əliyeva, bu dəfə sizə anonsda da qeyd etdiyim kimi Təhsil Nazirliyinin kurikulum, yəni metodika üzrə təqdim etdiyi ən son, yəni yeni qiymətləndirmə çərçivəsindəki mövzuların, yəni onlardan hansı tipdə suallar düşə biləcəyinin izahına dair videonu təqdim edəcəm. Təbii ki, bunu illərin təcrübəsinə əsasən, həmçinin yəni ötən illərin MİQ proqramına eləcə də çərçivəyə müvafiq şəkildə izah etməyə çalışacağım. Deməli, başlayaq. Yəni, mən bunu ayrı-ayrı videolar şəklində təqdim edəcəm ki, yəni videolarda müəyyən, belə deyim ki, aramla izah edim. Siz də onu diqqətlə dinləyə və qeydlərinizi edə biləsiniz. Beləliklə, ilk videomuzda nədən danışacağım? Çərçivədə olan fən kurikulumlarının tətbiqi kompetensiyalarından bəziləri haqqında. Deməli, qeyd edirsiniz, fən kurikulumlarının tətbiqi kompetensiyasından nələr düşəcək onlardan bəzilərini yazırıq bu videoda. Bilik və onun növləri, tapşırıqların hazırlanmasında bilik növlərinin tətbiqi. Baxın, buradan necə suallar düşə bilər? Deməli, bilik və onun növlərini xatırlayırıq əvvəlcə. Birinci versiyada, yəni Benjamin Bloom'a görə bilgin bilirik ki, 3 növü var idi. Yəni, hansılarda var daha doğrusu? Deklarativ və ya faktoloji, prosedural, kontekstual və ya konseptual. Yəni, bu ilk versiyadır. İlk versiyanın mahiyyəti nədir? Mən bildim, onu tətbiq etdim, ondan sonra mənim öz yaradıcılığım ortaya çıxdı. Ancaq ikinci versiyaya görə isə faktoloji, konseptual, prosedural, metakognitiv. İkinci versiya yenilənmiş versiyadır ki, təkmilləşmiş yəni versiya. Bu Anderson və Kraswell-a görədir, 2001-ci il hesab olunur onun yaranması. Deməli, burada fərq nədən ibarətdir? Burada fərq ondan ibarətdir ki, bildim, daha dərin bildim. Yəni, ümumiləşdirmələr, nəzəriyyələr, modellər, strukturlar. Daha dərin biləndən sonra mən prosesi etdim və eləyən biliyə keçdim, yəni tətbiq etdim. Ondan sonra mənim öz, deməli, yəni o tətbiqdən sonra özümə təhlilim, yəni özümü təhlilim, qiymətləndirməm və növbəti hədəflərimlə bağlı metakognitiv bilim ortaya çıxdı. Yəni, metakognitiv bilik nə deməkdir? Strateji və reflektiv biliklər, yəni dərk etmə qabiliyyətinin inkişafına və refleksiyasına təsir edən. Baxın, bunu sadə formada izah eləsək, elə bil ki, mənim yəni, səhvlərimi görməyim, gələcəyə dair bundan sonra mən nə etsəm, yüksək nəticə toplayaram, daha yaxşı yazaram. Bax, buna dair biliklərim. Deməli, yəni, ikinci versiya, yeni versiya olduğuna görə təbii ki, buradan sualların düşmə ehtimalı daha çoxdur. Və necə suallar düşə bilər? Bilik növlərindən situasiya sualları düşə bilərmi? Əlbəttə düşər. Ümumiyyətlə, situasiya sualları, yəni onu deyim ki, son illər bilirsiniz ki, artıq hər kəsə məlumdur ki, qəbul imtihanlarında çox istifadə olunur. Amma mən hər zaman söylüyürəm, bu o demək deyil ki, qəbulda yalnız situasiya sualları istifadə olunacaq. Xeyr, həm nəzəri, həm də situasiya testləri ilə qarşılaşırıq biz imtihanda. Ona görə də, yəni ki, hər iki modeldə testlərlə tanışlığa başlayın, hətta yəqin ki, başlamışsınız. Amma yəni, hər iki modeldə test nümunələrini daha çox maksimum sayda işləməyə çalışın. Yəni, mən qeyd edirəm, bəli, biliyin növlərindən situasiya sualları düşə bilər. Baxın, necə situasiya sualları düşə bilər? Təbii ki, obrazlarla, adlarla, yəni şagird, məsələn, şagird sözüylə, müəllim sözüylə, Aytən, Günay, Leyla, Nərmin, Emin, Murad və s. Yəni, müxtəlif adlardan istifadə oluna bilər ki, bunların nümunəsində, məsələn, deyək ki, Aytən mövzunu bilir, yəni mövzu ilə bağlı bilgisi, ilkin anlayışı var. Onu ümumiləşdirməyi də bilir, yəni, belə deyim ki, daha dərinliklərinə varır, onun strukturuna, modelinə, quruluşuna. Bundan sonra tətbiq etməsi də yaxşıdır, yəni bu işin alqoritmini, ardıcılığını bilir. Amma problem nədədir? Problem onun, deməli, özünü qiymətləndirmə məqamı, yəni təhlilində, səhvlərini görməsindədir. Deməli, onun hansı biliyi zəifdir, təbii ki, metakognitiv bilik. Yəni, bax, bu modeldə suallarla qarşılaşacaqsınız, qarşılaşa bilərsiniz, daha doğrusu. Daha sonra fəaliyyət fonu növləri haqqında ümumi məlumat, fəaliyyəti növləri hansılar idi? İdraki və ya kognitiv,
emosional affektiv ünsiyyət, bir də psixomotor və ya hərəki. Hansılar olduğu idraki və ya kognitiv, emosional affektiv ünsiyyət, bir də psixomotor və ya hərəki. Fəaliyyətin növlərinə dair də izahlarım var. Onları da belə deyim ki, qısaca söyləyim, idraki fəaliyyət beyinlə bağlıdır. Yəni, məsələn, qaydanı izah edirəm. Günel qaydanı izah edə bilir. Bu idrakidir. Nümunə göstərmək, tanımaq, yəni dəyərləndirmək, bunlar hamısı beyinlə bağlıdır. Bədənin hərəkətidirsə, yəni rəqs etmək, qaçmaq, yazmaq, yatmaq bunlar psixomotordur. Amma bir qızıl qayda var, yəni mənim bir qızıl qaydam var, Leyla xanım iş görüşü, yəqin ki, artıq bunu çox adam bilir, amma bilməyənlər də buna dair izahımı, qızıl qaydanı YouTube kanalında ilə rəylər bölməsində oxuya bilərlər. Yəni, o iş görüşündə olan sözlər nə idi? Ünsiyyət bacarıqlardır. Yaxşı, mən elə onu söyləyim ki, sonra kimsə deyə bilər ki, niyə demədi. Qoy deyim. Deməli, iş görüşü necədir? Mən 4-cü kurs tələbəsiyəm. Maddi durumum pisdir. Deməli, mən 4-cü kurs tələbəsiyəm. Maddi durumum pisdir. Buna görə iş axtarıram. Əvvəlcə nə edirəm? İmkanlı şirkət müdürü, yəni Leyla xanımın iş yerindən gedirəm, özümü təqdim edirəm, özümü ona təqdim etdim, təqdim etmə sözü. Ondan sonra seçimimi izah edirəm ki, mən niyə bu iş yerini seçdim? Sonra ona maddi durumumun, vəziyyətimin pis olduğunu təsvir edirəm. Leyla xanım mənim danışıqlarımdan, yəni özünü təsirlənilmiş kimi göstərir, onlara reaksiya verir. Reaksiya vermə sözü, amma necə reaksiya vermişsə, məni işə götürmür və bunun səbəblərini şərh edir. Burada hansı sözlər olur? Bunu əzbərləmirsiniz, sadəcə başa düşürsünüz, göz önündə canlandırırsınız. Təqdim etmə, təqdim etdim. Seçimini izah etmə, təsvir etmə, reaksiya vermə, şərh etmə. Bu sözlər, yəni olanlar, iş görüşündə olanlar ünsiyyət bacarığıdır. İş görüşündə yoxdur, beynin hərəkətidirsə idrakidir. Beynin hərəkətdə deyilsə, təbii ki, psixomotor olacaq. Bax, belə bu da fəaliyyətin növləri, yəni fəaliyyətin növlərindən də yenə bayaq söylədiyim kimi müxtəlif tipli, yəni situasiya sualları ilə qarşılaşa bilərsiniz. Gəlirik əsas məsələyə. Benjamin Blumun idrak taksonomiyası və onun təlimdə tətbiqi. Baxın, bəzən sosial şəbəkələrdə yanlış informasiyalar formalaşdırılır ki, yəni ötən ildə bunu gördük. Məsələn, kimsə yazır ki, taksonomiyadan sual düşməyəcək. Xeyr, bu yəni necə ola bilər axı? Kurikulumun əsas mövzusudur. Kurikulumun belə deyim ki, şah əsəridir də taksonomiya. Hamı artıq müəllimlər hamısı Blumu tanıyır. Yəni adım eşidib bu mənada. Ona görə də taksonomiyadan sual düşməyə bilərmi? Əlbəttə ki, taksonomiyadan sualların düşməsi gördüyünüz kimi çərçivədə də qeyd olunub və yəni ötən il eləcədə bu il idrak taksonomiyası xüsusən qeyd olunur ki, idrak taksonomiyasından situasiya sualları ilə qarşılaşma ehtimalınız çoxdur, həddindən artıq çoxdur və yəni həm nəzəri suallar, həm də situasiya sualları. Yəni necə suallar düşə bilər? Mənim onlara aid bax, suallarım var, onları da elə yəni yerləşdirirəm rəy bölməsinə, Telegramdan da yəqin ki, izləyirsiniz. Və bir neçə nümunə təbii ki, söyləyəcəm. İdrak taksonomiyası buluma görə hansılarıdır? Yəni səviyyələri birinci versiya buluma görə bilmə, anlama, deməli, bilmə, anlama, tətbiq, təhlil, sintez, qiymətləndirmə. Hansılar oldu? Bilmə, anlama, tətbiq, təhlil, sintez, qiymətləndirmə. Yəni, bunlar idrak taksonomiyasının Benjamin Blum'a görə olan səviyyələridir 1956-cı il. Daha sonra yeniləndi taksonomiyanın reviziyası adlandırılır bu, yəni yenidən baxılması. Və sinidən kimlər baxdı? 2001-ci ildə Anderson və Krasov. Dedilər ki, Blum yəni düz eləməyib, yaradıbdır, sağ olsun, amma qoy biz daha da belə düzəliş eləyək də, daha da yaxşı təkmilləşmiş versiyanı təqdim eləyək. Onu yenidən baxdılar, öz bildikləri kimi dəyişikliklər etdilər ki, bu artıq həqiqətən də təkmilləşmiş versiyadır. Burada isimlər fellərlə ifadə olundu. Yəni, bilmənin adı bəzi yerlərdə xatırlamaq, bəzilərində yadda saxlamaq kimi qeyd olunur. Xatırlamaq, anlamaq, tətbiq etmək, təhlil etmək, daha sonra gəlir dəyərləndirmək, sonra sintezin adı da yaratmaq olur, keçir sonu.
Yəni gördüyümüz kimi feillərlə ifadə olundu isimlər. Bir də ki, ilk, yəni birincinin adı gördüyünüz kimi dəyişdi, xatırlama oldu. Daha sonra belə deyim ki, ən sonda, yəni keçdi artıq sintez sona yaratmağa deyinə. Bunu da belə izah edirlər ki, psixoloji elminə görə kognitiv proseslərin, yəni beyinlə bağlı proseslərin ən yüksək pilləsi yaradıcılıqdır. Yəni insan ən sonda yaradıcı olur deyə onu sona keçirməyi məqbul hesab etdilər. Bax belə, indi yəni bununla bağlı videolarım çoxdur. Ümumiyyətlə bu danışdığım mövzuların hər birinə geniş videolar var. Yəni onların linkini də yerləşdirə bilərəm, əgər izləməmişsə baxarsınız. Mən burada əsasən yəni onları qeyd edirəm ki, bax bu düşə bilər, yəni bu tipdə suallarla qarşılaşa bilərsən. İdrak taksonomiyasından gəlin görək necə statüsə suallar düşə bilər. Məsələn deyək ki, Leyla Əhməd Cavadın Səsli Qız poemasını oxuyur, yəni onunla bağlı deyək ki, tapşırıqları yazır, yəni testləri işləyə bilir. Amma öz yanaşmasını, yəni öz yaradıcılığını ortaya qoya bilmirsə, yəni öz fikirlərini, öz şəxsi izahını verə bilmirsə, onun idrak taksonomiyasının hansı səviyyəsində problemi var? Təbii ki, sintez. Yəni birinci versiyayla o variantda soruşulsa sintez, ikinci ilə soruşulsa yenə adı belə deyək ki, yaratmaq olacaq. Yəni demək yaradıcılıqda problem var. Və yaxud nə bilim Nəzrin, Aysel, İlham, Günay, yəni müxtəlif adlar ola bilər, şagird sözü ola bilər. Şagird deyək ki, şagird məsələn bir ad düşünə də Elçin. Elçin deməli kurikulumun prinsiplərini tələbə düşünə də Elçin kurikulumun prinsipləri mövzusunu yaxşı başa düşüb. Amma yəni başa düşsə də belə deyim də onun müəyyən problemləri var. Yəni idrak taksonomiyasının hansı səviyyəsindədir bu problem? Biz bunu tapmaq üçün o test situasiya testindəki cümlənin mahiyyətinə fikir verməliyik. Deməli, yəni başa düşüb kurikulumun prinsiplərini. Amma yəni orada məsələn belə deyim də prinsiplərin hər birinə aid mənfi və müsbət fikirlərini, yəni dəyərləndirməsini ortaya qoya bilmirsə, deməli onun qiymətləndirmə ilə bağlı problemi var. Qiymətləndirmə, dəyərləndirmə, yəni hardakı münasibət var. Hardakı tənqidi təfəkkür var, bilin ki, orada dəyərləndirmədə problem var. Əgər problem olduğu soruşulursa, yox, əgər deyilir ki, məsələn Günayın yəni münasibəti yaxşıdır. Məsələn belə deyim də müsbət və mənfi tərəfləri, obrazların müsbət və mənfi tərəflərini tapa bilir, öz münasibətini ifadə edə bilir, müxtəlif baxış nöqtələrindən yanaşa bilir. Deməli onun dəyərləndirməsi güclüdür. Bax belə bu da idrak taksonomiyasından düşə biləcək situasiya testləri idi. Yəni onlara dair bir daha qeyd edirəm, geniş yəni testlər, əhatəli testlər sizə təqdim edə bilərəm, təqdim edəcəm bu videonun rəylər bölməsində. Və baxın videonun artıq 13 dəqiqəni keçib də zamanı yəni çox yorucu olmasını istəmirəm. Və növbəti yenə çərçivədə nələr var, hansı mövzudan situasiya sualı çox düşə bilər, hansından nəzəri suallar düşə bilər. Yəni bir daha qeyd edirəm, bilik fonu növlərindən, eləcə də idrak taksonomiyasından situasiya sualları ilə qarşılaşma ehtimalınız çoxdur. Yəni nəzəri də təbii ki düşür, amma situasiya sualları da gözlənilir ki düşəcək. Belə növbəti çərçivədə başqa nələr var? Növbəti video izahımı əgər izləmək istəyirsinizsə, o zaman maksimum sayda paylaşım bunu ki, ardı gəlsin. Həmçinin rəylər bölməsinə suallarınızı yazam. Eləcə də videonu like edə bilərsiniz, əgər bəyəndinizsə. Görüşmək ümidi ilə deyirəm növbəti videolarımızda. Görüşənə qədər.